Dəyərli tamaşaçılar, reklamlarımızı izlədik, yenidən sizlərlə birlikdəyik və mən istəyirəm ki, qonaqlarımıza növbəti sualımı yönləndirim. Ümumiyyətlə, bu döyüş növünün tanınması üçün nə kimi tədbirlər görürsünüz? Ümumiyyətlə, belə deyək də, bizim qarşıda planımız var, Vasif Namazovun müəllifliyi ilə bizim Alpaqut kitabını, belə deyək də, buraxmaqdır. Və Alpaqut qəzetini, Alpaqut jurnalını, yəni qarşıda 2016-cı ildə çalışacaq ki, bu layihələri həyata keçirdək. Tanınmaqla bağlı, yəni biz belə deyək, həm Azərbaycan daxilində bunun fəaliyyəti, həm də beynəlxalq müstəvidə belə deyək də, bunun təbliğatı ilə məşğul oluruq. Biz qarşıda məsələn Respublika çempionatı gəlir və Azərbaycanda Avrasiya çempionatını belə deyək keçirdəcəyik, yəni Azərbaycan təşəbbüsü ilə təbii ki. Sosial şəbəkələrdə belə deyək də aktiv fəaliyyət göstərir, yəni bizim Facebook, Instagram və YouTube səhifələrimiz var ki, yəni bizim və saytımız da var ki, daim yenilənir, daim yeni xəbərlər, yəni bizim səhifələrimizi bu paylaşır. Və qarşıdan gələn təbii ki, bu bizim Almaniyada dünya çempionatı var, ora hazırlaşırıq, sonra Gürcüstanda, Ukraynada beynəlxalq turnirlər olacaq. Yəni qeyd etmək istəyirəm ki, bunlar hamısı sırf Alpaqutun belə deyək də yarışlar Azərbaycanın təşəbbüsündən beynəlxalq müstəvidədir. Yəni Azərbaycan təşəbbüsündən keçirilən yarışlardır. Yəni bunu da qeyd etmək istəyirəm ki, yəni bizim fəaliyyət dairəmiz tək Azərbaycan deyil, həm də bir beynəlxalq səviyyədə. Alpaqut döyüşündən çox danışdıq, amma mənə çox maraqlı olardı bilmək ki, Alpaqut sözü nədir? Yəni mənası nədir? Demək daha doğulmur. Demək, Alpaqut sözü nə deməkdir? İlk öncə qeyd etmək istəyirəm ki, ilk mənbə olaraq Divan-ı Lüğət-i Türkdə 10-cu əsrdə Bağdadda bu kitab yazılıbdır Mahmud Qaşqarlı tərəfindən. Bu kitabın da Alpaqut adı necə təsir olunub? Düşmənə qarşı tək başına döyüşən, heç bir yandan tutulmayan, yəni ələ keçməyən igid. Ancaq bu adın mənası deyil, bu adın statusudur. Yəni hər hansısa bir rütbənin statusu olduğu kimi, tutaq ki, çavuş manga komandiridirsə, onun əskəri var. Belə. Ancaq çavuş sözünün mənası tamamilə ayrıdır. Alpaqut sözünün də mənası tamamilə ayrı bir şeydir. Alpaqut sözünün kökündə alp durur. Yəni alp sözü durur. Hamıya məlumdur ki, alp sözü döyüşçü, bahadır, yəni qəhrəman, yəni igid deməkdir. Bəs qut sözü nədir? Qut, belə deyək, müqəddəs bir belə deyək, məna kəsb eləyir. Göydən yerə, elə ki, Tanrı tərəfindən, qədim türklərin inanılan, Tanrı tərəfindən göydən yerə inən qut deyilən bir anlayış var. Bu, müqəddəs ruha, müqəddəsliyə işarədir. Nəyə görə Alpaqut xüsusi olaraq vurğulanırdı bu döyüşlər qədim türk və yaxud da Hun dövründə? Alpaqutlar xüsusi təyinatlı, indiki dillə desək, xüsusi təyinatlı döyüşlər hesab olunurdu. Məsələn, döyüş başlamamışdan öncə gecə vaxtı Alpaqutları göndərirdilər. Qarşı tərəf olan ordunu gecə səhərə qədər yatmağa qoymurdu. Hər bir tərəfdən hücuma keçib, belə deyək, o ordunu ayaq üstə saxlayırdı, yorurdu. Əlavə olaraq da döyüş zamanı qarşı-qarşıya 3 nəfər, hər hansısa bir 3 nəfərlə çıxartmaqla döyüşün taleyi həll olunurdusa, o zaman Alpaqutları çıxardırdılar önə. Ona görə ki, Alpaqut hər tərəfli döyüş üslublarına malik bir döyüşçü idi, bahadırdı ona görə. Ancaq qədimdə belə bir döyüş sənəti olubmu? Xeyr, olmayıb. Qədimdə, əsasında biz qədim türk döyüş sənətlərini, müasir türk döyüş sənətləri və müasir bəzi döyüş növlə populyar, sintez edərək niyə görə Alpaqut adını qoymuşuq? Çünki qədim türk titullarının içərisində ən mükəmməl səviyyədə, ən yüksək səviyyədə bahadır olan şəxs, yəni titul, bu Alpaqut tituldur. Və qeyd etmək istəyirəm ki, Alpaqut adı qədim olduğu üçün hamı elə bilir ki, döyüş sənəti də qədim. Amma xeyr, bu müasir döyüş sənəti. Ümumiyyətlə, sizin federasiya üst tutan gənclər, mən əminəm ki, bir çox gənclərimiz üst tutur sizin federasiya və onlar, yəni bir çoxları sənətə həqiqətən yiyələnmək istəyir, bəziləri isə sərbəst döyüşmək üçün. Yəni siz, misal üçün küçədə gedəndə kimlənsə mübahisəsi düşsə, özünü sırf necələr müdafiə etmək üçün, qorumaq üçün və ya sadəcə özü kimisə gedib döymək istəyir. Belə hallarda ümumiyyətlə nə məsləhətlər görürsünüz, necə tərbiyə edirsiniz o gənclər? Ümumiyyətlə, belə deyək də, döyüş sənəti öz dinamikasında 3 yerə bölünür. Biri var soyuq silahlardan
istifadə edərək döyüşmə, odlu silahlardan istifadə edərək döyüşmə və yaxud da ki, onların müdafiəsi. Bir də var əlbəyaxa təkbətək döyüş. Məsələn, bir birey olan döyüş sənətində bayaq qeyd etdiyim kimi grappling və yaxud da ki, yaxın məsafədə olan döyüş sənətlərinə istifadə olunur. Amma 3 nəfərə, 4 nəfərə müqavimətdə heç vaxt yaxın məsafədən döyüşə üstünlük verilmir. Bu tamamilə ayrı bir şeydir. Ona görə də alpaqut döyüş sənətində bu proqramlar tamam ayrı-ayrı tədris olunur. Məsələn, idmançı gəlib, hər hansı bir valideyn gətirib uşağı yazdırır. Deyir ki, mən istəyirəm mənim uşağımın başına yumruq zərbəsi dəyməsin. Biz onda başqa proqram tətbiq edirik, aypara texnikası proqramı. Və biri deyir ki, mən istəyirəm bu əlbəyaxa döyüş öyrənsin. Biz onda Batur sistemini tətbiq edirik bura. Və yaxud da biri istəyir ki, ayaqüstü döyüşə üstünlük verir bu. Biri də var ki, gəlir deyir ki, mən ümumiyyətlə vəbşə yarışlara çıxmaq istəmirəm. Mən özümü müdafiə istəyirəm, öyrənim. Sırf özümü müdafiə eləmək üçün. Bu artıq tamamilə ayrı proqramdır. Xanımlar da çox gəlir. Bəli, ümumiyyətlə bu tamamilə... Ona gətirmək istəyirəm fikrimi Bəli, ki, buyurun. xanımlar ora müraciət edirlər yəqin ki, bəylərdən belə deyək, fərqli olaraq xanımlar daha incədirlər. Bəli. Onlara göstərdiyiniz hansısa bir fəndlər onları incidə bilər. Yəni, necə qarşılayırlar Bax, bunlar? indi mən elə bayaq göstərdiyim texnikalarda da xəncərqol texnikaları var ki, o xəncərqol texnikaları heç bir fiziki belə deyək, naprijeniya ilə də belə deyək, fiziki güclə hər hansısa bir rəqibi zərərsizləşdirməyə də hesablanmır. Bu deşici texnikalardır ki, hansı ki istənilən rəqibi asanlıqla zərərsizləşdirə bilər. Nəzərə alsaq ki, indiki zamanda xanımların dırnaqları da daha itidir. O nöqteyi nəzərdən yəni bu daha çox bu xəncərqol texnikaları bir çox texnikalara bölünür. Bir çox texnikalara bölünür. Rəqibi ən azından asanlıqla özündən aralı uzaqlaşdırmaq üçün çox effektiv döyüş üsullarına malik olan texnikalardır, xəncərqol texnikaları. Və bu alpaqut döyüş növüdə, yəni bu rəsmi olaraq qəbul olunurmu? Qeyd etmək istəyirəm ki, bayaq o qeyd etdiyim alpaqut adı qədim olduğu üçün ilk öncə bu ad Azərbaycanın mədəni irsi sayılır. Çünki alpaqutlar daha sonra tayfalaşıblar. Məsələn, Azərbaycanda Atabəylər dövlətinin qurulmasında inkişaf ediblər və tayfa kimi və s. Və bu günləri Azərbaycanda da, Türkiyədə də bir çox oymaqlar və kəndlər var ki, alpaqut adındadır. Eyni zamanda soy adlar da var, şəxs adlar da var. Elə Azərbaycanın özündə də, hətta yaxın zamanlarda bizim dostumuz, tarixçi dostumuz Eşən Nizamov öz övladının adını alpaqut qoyub. Yəni, belə bir şeylər də var, bəli. Yəni, nə demək istəyirəm? Bu alpaqut qədim olduğu üçün biz bunu ancaq Mədəniyyət və Turizm Nazirliyinin 37 saylı rəsmi icazəsinə əsasən bu bizim mülkiyyətimizə verilib. Daha sonra ekspertiza şöbəsindən qeydiyyatdan keçibdir bu. Ondan sonraki prosesdə Azərbaycan Patent Dövlət Komitəsi buna patent veribdir. Həm alpaqut adına, həm də alpaqut döyüş sənətinin loqosu və s. Son bir ay öncə də Müəllif Hüquqları üzrə Dövlət Agentliyi tərəfindən alpaqutun metodiki vəsaiti təsdiq olunub. Hal-hazırda göz önündə mən gətirmişəm bu metodiki vəsaiti bura. Yəni, əlavə olaraq da Azərbaycanda İdman Nazirliyi ilə bir yerdə keçən il fevral ayının 22-sində rəsmən Respublika çempionatı keçirilib və növbəti Respublika çempionatda yenə də fevral ayı, mart ayı ərəfəsində olacaq. Mən elə o rəsmi sənədlərdən söz açdınız. Onların üzərində yazılan yazı haqqında soruşmaq istəyirdim. Çünki o hansı dildədir? Bu bizim dövlət valyutamız olan 5 manatımızın üzərində də tətbiq olunan. Göstərə bilər yəni? Bəli, qədim Göytürk Burkun əlifbası deyirlər bura. Burkun əlifbası. Uşaqların yaxasında olan demək o loqolarda, həmən loqolarda orada alpaqut yazılıb. Gördünüz ki, o loqonun kənarında o yumru formada o qalxan, içərisində də qılıncdır. O nəzərdə tutulub. Yəni bu tətbiq olunub. Bu da ondan ibarətdir ki, özünüz bilirsiniz, bir çox düşmən dövlətlər var ki, bizə deyirlər ki, sizin əlifbanız yoxdur və s. Bu da biz bunu ortaya çıxartmaqla eyni zamanda diplomların üzərində, verdiyimiz sertifikatların üzərində bunu qeyd edərək bütün dünyaya göstərir ki, bizim öz mədəniyyətimiz, qədim mədəniyyətimiz var və qeyd etmək istəyirəm ki, bu əlifba ən qədim əlifbadır. Yəni, ən qədim, bütün dünya tarixində ən qədim əlifbalardan biri. Diqqətimizə çəkən elə oldu. Həqiqətən də çox maraqlıydı. Bunları tanıtmaq və bunları təbliğ etmək mütləq lazımdır. Söylədiyiniz o işlər, layihələrin də hər birini yerinə yetirsəniz, həqiqətən baş tutsa bunların hər biri, düşünürəm ki, bu idman növünü bütün dünya tanıyacaq.
qismət olsun. Yəni, Bəli. bütün idman növlərində də yəni bilirik ki, yarışmalar olur və əlbəttə ki, ən çox bizi maraqlandıran nəticələr olur. Siz necə öz nəticələrdən razısınız? Bilirsiniz, ümumiyyətlə təbii ki, Alpaqutun ilk yaranma vətəni Azərbaycandır. Biz çalışırıq ki, birinci Azərbaycanda və daha sonra bu türk xalqlarda bu daha çox yüksək səviyyədə inkişaf olsun. Və biz keçirdiyimiz beynəlxalq yarışlar, biz 2 il federasiyanın qeydiyyatdan keçməmişdən beynəlxalq federasiyanın qeydiyyatdan keçməyimizə baxmayaraq, biz artıq 3 beynəlxalq yarış keçirmişik. O beynəlxalq yarışlarda Azərbaycan idmançıları indi Aqil Acalovun rəhbərliyi ilə orada təmsil olunublar və çox yüksək səviyyədə nəticələr əldə ediblər. Mən düşünürəm ki, və kadr, təbii ki, Alpaqutun inkişafı üçün ən önəmli kadr hazırlığıdır. Kadr hazırlığı belədir ki, 2 ilin ərzində biz kadr islahatı həyata keçməyə çox bacarmarıq. Buna zaman lazımdır. Hal-hazırda bizə bir çox döyüş növlərindən olan mütəxəssislər müraciət edir ki, bu da həmən idman növlərinin öz milli iftixar hissi duyduqlarını və öz milli döyüş sənətləri ilə məşğul olmaq istəklərindən irəli gəlir ki, biz burada qazanırıq ki, həmən idmançılar eyni zamanda Alpaqutda kadr olur və onlar Alpaqutu təbliğ etməyə başlayırlar. Ümumiyyətlə bizim idmançılarımız Buyurun. Ümumiyyətlə bizim idmançılarımız digər idman, bizim yəni döyüş sənətinə belə deyək də texnik baxımdan yaxın olan döyüş növlərinin çempionatlarında da yəni biz tələbələrimizi göndərib iştirak edirlər və bizim yetərincə beynəlxalq belə deyək də çempionlarımız, dünya çempionlarımız, Avropa çempionlarımız yəni yetərincə qədər yəni yüksək səviyyədədir. Onu bir şey də qeyd etmək istəyirəm ki, yəni bizim ümumiyyətlə Bakı şəhərində demək olar ki, Bakı ətraf rayonları hər yerdə filial və bölmələrimiz var. Biz bu günləri əsas belə deyil, istiqaməti bölgələr, regionlara tutmuşuq. İstəyirik ki, regionlarda bu da tanınsın və misal olaraq bir şey qeyd etmək istəyirəm. Məsələn, biz keçən il Cəbhə bölgəsində, yəni Şuşa desin. Laçın yaylağı deyirlər, Ağcabədi rayonunda bu yəni Cəbhə bölgəsində Şuşa daha doğrusu yaylağı deyirlər. Biz Səngərə çox yaxın olan bir bölgədə. O cür şəraitdə məsələn üçün biz orada yarış keçirdik. Yəni sırf Alpaqut döyüş sənətinə həm təbliğatdan apardıq, həm də yarış keçirdik. Yəni bunu inşallah yəni biz təkrarlayacağıq. Yəni yaz aylarında da havalar gözlənir. Yəni yenə də fikrimiz var ki, əsas da yəni bu yarış da nə vaxt olmuşdu? Silahlı qüvvələr gününə həsr olunmuşdu. Yəni bu ənənəvi turnir halına çevrilibdir. İndi yenə də biz fikrimiz var ki, yəni Cəbhə bölgəsindən səfər edək, həm əsgərlərlə görüşək, həm də ki, orada bir turnir keçirilək. Ümumiyyətlə, bu döyüş növünü heç olmasa özünü qorumaq üçün, yəni necə deyərlər, müdafiə olunmaq üçün neçə müddət öyrənmək olar? Yəni fəndləri, bir neçə fəndləri tam mükəmməl öyrənmək üçün. Məsəl üçün, xəncərqol texnikalarının bir 50% 2 ay müddətinə çox mükəmməl səviyyədə öyrənmək olar. Siz məsələ burasında texnikanı öyrənməkdə də şərt deyil. Eyni zamanda əgər birinin fiziki istedadı varsa, fiziki gücü varsa, yəni çünki fiziki proqram tamamilə ayrı bir proqramdır. Texniki proqram tamamilə ayrı bir proqramdır. Əgər fiziki quruluşdan hazır vəziyyətdədirsə, o zaman bu texnikaları öyrənəndə çox mükəmməl səviyyədə nəticə görə bilər. Yox, əgər tamamilə yoxdursa, demək texniki cəhətdən də, fiziki cəhətdən də paralel səviyyədə öyrənməlidir. Yəni, bunlar məsələ burasındadır. O nöqteyi nəzərdən gecikməmə səbəbi məhz bundan asılıdır. O ay müddətinin artması məhz bundan asılıdır. Məsələn, adam var ki, gəlirsən, texnikanı öyrədirsən ona, amma onu tətbiq eləməkdə aciz qalır. Çünki fiziki qüvvəsi ona imkan vermir. Yəni, qoldur, ayaqdır və s. Məsələ bax, budur. O nöqteyi nəzərdən 2 ay müddətində öyrənmək olar. Xanımlar isə 3 ay müddətində istənilən vəziyyətlərdə çıxış vəziyyətləri öyrənmək olar. Nəyə görə mən bunu deyirəm? Çünki siz ümumiyyətlə şəhər döyüş növləri tək belə deyək, sağlamlıq baxımından effektiv deyil. Eyni zamanda da hər bir insanın özünə inamını qazandırır ki, istər-istəməz döyüş növü ilə məşğul olanda küçədə və s. Hər hansısa bir problemlərlə qarşılaşanda aktiv şəkildə ona reaksiya vermək və yaxud da bacarıq, yəni özünə inam qazanır insanda. O nöqteyi nəzərdən də həm də ki, zərif cinsi nümayəndələrin döyüş növləri ilə məşğul olandan sonra özlərini
bir balaca da həm gümrah, həm də ki daha çox cəsarətli hesab edirəm. Mən bu sualı boş yerdən vermədim, çünki həqiqətən marağımı çəkdi. Mən Əli Paqutu ilk dəfədə görürdüm və hardasa bəlkə özüm yəni professional şəkildə olmasa da boş vaxtlarımda məşğul olmaq istəyirəm. Amma Səhərlə Kəmaləni heç görməyəm oyunda. Yəni Səhərə Məni cəlb elədi, amma mən təsəvvür elədim ki, orada mən bir dənə hərəkət eləsəm, yarım saat oturaram, ağlayaram ki, incitdi məni həqiqətən. Əslində qalsa, kənardan ümumiyyətlə görsənəndə belədir. Ümumiyyətlə bir də görürsün, zəng olunur ki, biz idmana yazılmaq istəyirik. Deyir ki, amma mən istəmirəm, yarışlara çıxım. Özümü müdafiə üçün gəlir. Və yaxud ancaq danışıqdan hiss olunur ki, bunda qorxu hissi var. Ancaq biraz gəlir məşq eləyəndən sonra artıq özünə o qədər inam qazanır ki, o bilirsən, deyir ki, mən yarışa çıxmaq istəyirəm artıq. Artıq ona məcbur eləmirsən yarışa çıx, o özü istəyir onu. Çünki o, yenə də deyirəm, kənardan həqiqətən də biraz neysə qeyri-adi, fövqəladə bir şey görsənir. Amma əslində qalsa, bu bir sənətdir. Bunun içərisində daxil olduqca bunun daxilində olan o zəngin döyüş mədəniyyəti insanı daha çox, belə deyək, dəyərlər qazanır. Bir şey qeyd etmək istəyirəm ki, doğrudan da yəni olur elə tələbələr ki, yaxınlaşanda deyirlər, məsələn, yarışa çıxmaq istəmirik. Məsələn, Sovet dövründə belə deyək, hardasa biz də biraz təsadüf eləmişik həmin dövrdə. Məsələn, Hollywoodun məsələn filmlərinə baxırdı, sonra adam belə həvəslənirdi, çıxırdı küçəyə, istəyirdi kimləsə dalaşırsan, texnikaları göstərəsən. Təbii ki, ələxüsusda biz uşaqlıqda şvarsindən bir çox amma məlumatları toxladıq sizdən və ona görə bir şey demək, bizim məsələn üçün seminarlara, məsələn, məşqlərə gələn tələbələr nəinki belə Hollywood aktyoru yox, onlarda yəni vətənpərvərliyi, milli ruh o qədər aşılır. Biz çox üzr istəyirik. Sizin fikirləriniz bizim üçün bax, amma reklamlarımız var. Bildirməliyik. Çox sağ olun ki, gəldiniz, bizimlə məlumatları verdiniz. Belə tamaşaçılarımıza demək istəyirəm ki, gəlin reklamları birlikdə izləyək.